Azərsu Açıq Səhmdar Cəmiyyətinin daxili imkanları hesabına Səbai rayonu 20-ci sahə yaşayış massivi Dəmirçilər adlanan ərazidə əhali tərəfindən fərdi qaydada yaradılmış və tikinti normalarına uyğun gəlməyən paylayıcı şəbəkələr yenidən qurulur. Yararsız vəziyyətə düşmüş su xətlərində baş verən qəzalar əhalinin normal içməli su təminatına imkan vermirdi. Bu səbəbdən sakinlər gün aşırı olmaqla cəmi 2 saat içməli su ilə təmin olunurdu və yay aylarında su çatışmazlığı daha çox hiss olunurdu. Su yayda zəif gəlirdi, olurdu, olmurdu, çətinlik çəkirdik. İndi sağ olsun aidiyyət orqanlar, bizə təzə su çəkiblər, deyirlər hər gün gələcək. Burada 10 ildir yaşayıram, 10 il müddətində qışda, yayda böyük problemlərimiz olub, su problemi, əsasən su problemi. Yayda su çatışmamazlığı olurdu, su axtarırdı, tapa bilmirdi, məcbur qarşısından maşınlara zakas verdi, maşınlar su gətirirdi. Buna görə də ərazidə yeni şəbəkənin yaradılmasına qərar verilib. Layihə çərçivəsində ərazidə 1 kilometrdən artıq yeni su xətləri çəkilib, 150-dən çox fərdi yaşayış evi və obyektin şəbəkəyə qoşulması təmin edilib. Hazırda abonentlərin sayğaclarla təmin edilməsi işləri aparılır. Burada əsasən əhalinin su təminatı su nasos stansiyası ilə qrafika uyğun verilirdi və xətlər də əhali tərəfindən inşaat norma qaydalarına uyğun olmayaraq tikilmişdi. Hansı ki, bu da qəza halında suyun istismarının düzgün təşkili, qəzaların idarə olunmasıdır, suyun çotunun düzgün təşkili, yəni bu sistem yəni imkan vermirdi. Hal-hazırda bu işlərin icrası ilə həm şəbəkələri yenidən qururuq, əhali tərəfindən tikilmiş primitiv xətlərin ləğvi ilə bağlı işlər aparırıq, eyni zamanda əhalinin yeni məişət su sayğaclarının quraşdırılması işləri həyata keçirilir. Yeni layihənin icrasından sonra sakinlər artıq hər gün qrafik rejimlə içməli su ilə təmin olunacaq. İndiyədək əraziyə içməli su Şimal Nasos stansiyasından verilirdi. Yeni şəbəkə Badamdar su anbarından ayrılan xəttə qoşulduqdan sonra əraziyə suyun özü axımlı verilməsi təmin ediləcək. Bu layihənin davamlı olaraq 20-ci sahə yaşayış massivinin digər küçələrində də yenidən qurma, təmir, bərpa və tənzimləmə işləri davam etdiriləcək. Qeyd edək ki, Azərsu Açıq Səhmdar Cəmiyyətinin daxili imkanları hesabına Binəqədi qəsəbəsində də layihələr həyata keçirilib.